Ekspres.az saytının daimi izleyicileri, bugün 15 iyul öz qanıyla, canıyla dastan yazan şehidimiz şehid Xudayar Yusufzadənin doğum günüdür. Cənnətdə ilk doğum gününü məhz geçiririk. Biz sadəcə bütün şehidlərimizə Allahdan rəhmət dilirik və təbii ki burada böyük bir izdiham var və Xəbərekspres.az saytını izləməyə davam edin, çünki şehidlər ölməzdi, şehidlər unutulanda ölər. Bax, biz unutkan millət deyilik. Bax, budur bizim millətçiliyimiz, budur bizim Azərbaycanlı olmağımız. İgid ölər yurdu yaşatmaq üçün. Biz də, bizdən sonraçılar da sənə fəda olsun vətən. Bax, bu cür analar öz övladını cənnətə yolladı. Təbii ki, şəhidlik zirvəsi hər kəsə də qismət olmur. Necə ki, şəhid analarına biz borcluyuq, şəhid övladlarına biz borcluyuq. Və bugün biz dastan yazan, öz qanı ilə, canı ilə, öz ürəyi ilə, vətən sevgisi ilə dastan yazan şəhid Xudayar Yusufzadənin məzarının üzərindəyik və gəlmişik burada ana öz duyğularını, öz ürək döyüntülərini istəyirik və təbii ki ananın müraciətini biz bizi izləyən şəhid analarına çatdırmaq istəyirik. Övladımın bu gün cənnətdəki doğum günüdür. Nə qədər şəhidlik zirvəsi uca olsa da bir o qədər də onun ağır sadəsi var. Mən bütün şəhid analarına demək istəyirəm ki bu izdihama baxsınlar. Hamısı bilsinlər ki bu şəhidlər ölməyib, sağdır. Xudayar bugün mənim yox, bütün Azərbaycanlı oldu. Burada Azərbaycanımızın bütün rayonlarından hamı gəlib. Şəhid anaları, istəyənlərin hər birisi buradadır. Allah hər birindən razı olsun. Azərbaycan xalqının təbii ki, Xudayar kimi, bu 3000 şəhid kimi də şəhidlər olmalıydı, balalar olmalıydı. Allah biz analara düzüm səbir versin. Allah bütün şəhidlərimizə rəhmət, qazilərimizə Allahdan şəfa diləyirik. Allah cənnətdəki doğum gününə məhz ifası ilə izləyici kitləsi yığan ifaçı Elçin Göyçaylı da buradadır. Elçin, buyurun. Allah rəhmət eləsin deyirəm Xudayar qardaşımıza. Fəxrimizdir. Və hər kəsin borcudur gəlmək. Mən də gəldim, ziyarət elədim. Allah valideynlərinə, qardaşına səbir versin deyirəm. Vətən sağ olsun. Vətən sağ olsun. Allah bütün şəhidlərimizə. Şəhid Elşən Musayevin qardaşı Cavanşir Musayev də bizimlə birlikdədir və onun da öz ürək döyüntülərini almaq istəyirik. Buyurun. Bugün şəhid Xudayarın cənnətdə olan ilk mövlududur. Bütün şəhidlərimizin mövludunda, tədbirlərində, il dönümündə iştirak edirik. Yəni həmişə gedəndə mənim qardaşım, şəhid qardaşım Elşən Musayev həmişə yəni mənimlə gedir. Yəni onun ruhu həmişə mənimlədir. Yəni həmişə mənimlə gedir. Çünki mən onu görürəm həqiqətən də belə bir yerə gedəndə. Bütün şəhidlərimizin ruhu qarşısında böyük ehtiramla baş əyirəm. Allah qazilərimizə şəfa versin. Bütün şəhid analarına, şəhid ailələrinə Allah səbir versin. Biz hal-hazırda şəhid dastan yazan şəhid Xudayar Yusufzadənin ata ocağındayıq və gəlmişik ki, burada da evində onun yaşadığı evi ziyarət eləyək. Bugün onun mövlududur. Mövludun mübarək olsun şəhidin. Var olsun Azərbaycan kimi xalq, onun milləti, onun
Ali Baş Komandanı, onun hər hazırda hərbidə ayaq üstə durur. Bizim bu şəhidlərimizin yadigarı olan, torpaqları qoruyan oğlanlarımız. Var olsun bu şəhid anaları ki, onlara baxanda biz qürur duyuruq. Onların oğulları ilə, onların özləri ilə. Hər birinizə təşəkkür edirəm. Məclisdə iştirak edirəm. Hər kəsə təşəkkür edirəm. Çox sağ olun. Allah qazilərinizə can sağ olun. Uzun ömür versin. Onlara da təşəkkür edirəm. Hər birimizin borcudur. Ayaq üstə, ayaq üstə şəhid analarını alqışlayaq. Yəni biz bunu eləməliyik, ya yox, onu bilmirəm. Qurumlu alqışlayandır ki, bax bu alqışların hər biri qurum alqışıdır. İnanın səmiyyətində, bax, burada şəhid anaların hər biri alqışı. Bax, budur. Mən onu da istəyirəm. Çox təşəkkür edirəm, hər birimizə var olasın. Mən burada Xəbər Ekspres növdası saytının rəhbəri Ruhiyyə Yıldarqısının təbii ki, aparıcısıyam və onun adından da danışacağım. Və təmənnasız olaraq hər zaman bizə şəhid çəkilişlərində olurum. Çünki borcumuzdur. Bizim də o borcumuzdur. Yəni bunu biz etməliyik və təşəkkür edirəm. Və burada hər birimiz söyləyirik ki, Allah rəhmət eləsin deyirik. Biz Allah rəhmət eləsin desək də, deməsək də, Allah Taala onsuz da öz rəhmətini inayət edir. Bizimlə birlikdə təbii ki, Xəbər Ekspres müxtəsəti ilə birlikdə şəhid qardaşı Elşən Musayevin qardaşı bizimlədir, Cavanşir Musayev. Mən istəyirəm Cavanşir bir dəqiqə, zəhmət olmasa yaxınlaşdım. Bax, şəhid qardaşı Cavanşir Musayevi. O da bir şəhid qardaşıdır, şəhid ailəsidir. Şəhid qardaşı alqışa layiqdir mi? Onu bilmək istəyirəm. Xəbər Ekspres növdəsi eyni zamanda şəhid Elşad Musayevin adını daşıyır və hər zaman tədbirlərdə də bir yerdə olur. Bir daha səbir diləyirəm. Şəhidlərimizə Allah rəhmət eləsin deyirəm. Qazilərimizə Allah şəfa versin deyirəm və təbii ki, səbrin sonu o şəhidlərə qovuşmaqdır. Allah yazan ömürlə birlikdə təbii ki. Bir daha qazilərimizə Allahdan şəfa diləyirik. Şəhidlərimizə Allah rəhmət eləsin. Şad etdi. Bax belə oğullarımız torpağı azad etdi. 30 ildir çəkildik Həsrət Azərbaycanda. Demən hər kəsə məlumdur ki, 27-ci döyüşlər zamanı 29-u bunu murovda oxumuşam. Şəhidlərimizə döyüşlərimizə son oxudum. İstəyirəm o qədər. O çəkdir yoxarı. Bir xeymə qurdum Keçdi xəyalımdan Öz gözəl yurdum Dumanlar başımda Dastana döndü Dastana döndü Keçdi xəyalımdan Öz gözəl yurdum Dumanlar başımda Dastana döndü Dastana döndü Sənə yaxşıdır İnsan silah Əzər vətən yaxşıdır Şair sulma Vətən nədən yaxşıdır Adın gəncə Künün Dastana döndü Dastana döndü Şair sulma Nədən vətən yaxşıdır Adın gəncə Künün Dastana döndü Dastana döndü Thank you.
Düşməni əzirdi, müzəffər oldun. Qarabağ yurdunun köksündə durdun. Düşməni əzirdi, müzəffər oldun. Namərd gülləsinə qəfil vuruldun. Vətənin uğrunda sən şəhid oldun. Sən şəhid oldun. Namərd gülləsinə qəfil vuruldun. Vətənin uğrunda sən şəhid oldun, sən şəhid oldun. Vahidin şəninə nəğmə oxudun, zəfərdən, hünərdən çələy toxudun. Vahidin şəninə nəğmə oxudun, zəfərdən, hünərdən çələy toxudun. Xudayar qardaşım qəhrəman oldun, nəğməndə adında dastana döndün, dastana döndün. Xudayar qardaşım qəhrəman oldun, nəğməndə adında dastana döndün, dastana döndün. Çayın sorma vətən, nədən yaxşıdır? Adı gəncək kimi dastana döndü, dastana döndü. Çayı sorma nədən, vətən yaxşıdır. Adı gəncək kimi dastana döndü, dastana döndü.